Biz gelin Allah koysa el asker kendine. Kışta yine de babat çay az olur. Burada bu vakti en çayın çok olan vaktidir. Kara çaydır özü de. Evet, yollar da çok pistir. Bura ancak böyle büyük maşınlarla değilse bu vakti hiç balaca maşınlar geçmiyor. Yolları bu vaziyette görürsünüz. He. Ancak bu yol, böyle yoldur da böyle. Ne yolu var? Her çay gelende yollar yığılır. Ekskavator şey gelir, es gelir, oyundan tezden yolu açırlar. Maşın gelir öyle. Zəqtalay rayonun Ələsgər kəndi. Kəndin problemləri ümumiyyətlə çoxdur. Qədim kənddir. O vaxtdan bəri çətinliklər çəkmişik. Kənd investisiya layihəsi bir babat daş döşədi. Onu güclə, zorla saxlayırıq. Hər dəfə sel gələndə yür dağıdır, yenə cəmaat öz xərci ilə öz nəyini düzəldir. Çay kəndin torpaqlarını yuyub aparır. 200 metr bənd eseri dövründə çəkilmişdi. Hal-hazırda bir 200 metr bənd, olmasa da bir 100 metr bənd olsa da kifayət olar. Torpaq sahələri qorunur. Cəmaat çaylaqdan torpaq sahələrini düzəldib, orada ağac, fındıq, qoz, meyvə ağacları əkib. Sel olanda aparır. Bənd çəkilsə, o müdafiə olunacaq. Kənddə tibbi mərtəqə yoxdur. Eseri dövründə taxtadan tikilmiş bir məntəqə vardı. O da dağılıb, sökülüb. Onun yerinə quraşdırılan da yoxdur. Ümumiyyətlə, kənddə, məntəqədə yoxdur. Tibb bacısı var. Çox gözəl də işləyir. Çox da savadlı qızdır, əhaliyə xidmət edir. Ancaq onun məntəqəsi yoxdur. Məntəqə məktəb, Ələsgər kənd məktəbində bir otaq ayrılıb, orada məntəqə kimi fəaliyyət göstərir. Xəstəmiz olanda çox çətin. Təcili tibbi yardım çağırıq, çətin gəlir. İndi burdan Zaqtalaya 15 kilometr, 18 kilometr məsafə var. Buradan işləmir, Mamırıq tərəfdən fırlanıb gəlməlidir. Haradasa bir 25 kilometr, 30 kilometr məsafəni qət etməlidir. Alış-veriş üçün mağaza yoxdur. Müəyyən gündəlik tələbat malı almaq üçün biz qonşu kəndə, Çardaqlar kəndinə, Muxaq kəndinə getirməyə məcburuq. Oradan alıb gətirir. Maşın sürdürəndə bir 10 manat xərc çıxırdı Muxağa, bu Çardaqları sürdürəndə 10-15 manat. Keçən ildə o yerlər su girib bərbəd olur. Bizim pay torpaqlarımızdır. Vergisini ödəyirik. Bələdiyyədir, icra hakimidir. Başdakı rəislər də gəlib oranın qabağını sıyırmırlar. Çay giri hələ gedir, Akan cəmaatın qaradalı orada batıb qalır. Su o insanların əkdiyi qaradalın içində gedir, o sahələrin içindən gedir. Keçən qaradalı əkibdə çəkmələrlə də yığmaq olmuyor. Traktor girməyib ora. Bu ildə yenə həmin vəziyyətdir. O pay torpaqların sahələri çox pis vəziyyətdədir. Qaz problemi ümumiyyətlə qaz yoxdur. Qaz olmayanda əlbət ki, meşələr qırılır, ağaclar qırılır, yaşıllıq məhv olur. Avtobus var. Həftədə 3 dəfə gedir o. Xüsusi maşındır. Buradan gedə bilmirik. Çeyrəz bu Mamruq, Gözbaraq, Çobankol, belə Muxaq, Tala elə gedir. Avtobusa gecikdin, vay halına da sən 5 dəqiqəlik rayonu işdən ötürüb, bütün günü orada qalmalısın. Yaş yerinə gedib, oradan da bu avtobusdan kəndə geri qayıdacaq. Təşəkkürlər, bax, rəziyyətlə başladı. Təşəkkürlər.
maşın buradan en azı deyirəm də olsun 40 manata gedir belə çay olan vaxtı. Bura Ələsgərə, hələ sabun çay gedəsi olsa biraz da yuxarı götürürlər. Hələ 60 manat. Cimcivala gedəsi olsa 100 manata aşağı maşın getmir. Ona da kimin imkanı çatır ki? Bu da kənd camaatı. İşi yox, peşəsi yox, ancaq olanın bir-iki də inəyi,